30 il işğal altında saxlanılan və dağıdılan yaşayış məntəqələri, kənd təsərrüfatı təyinatlı torpaqlar, meşələr və digər təyinatlı torpaqların koordinatları müəyyənləşdirilir. İndiyə qədər Zəngilan, Qubadlı, Kəlbəcər, Cəbrayıl, Laçın, Füzuli və Ağdam rayonlarında ümumilikdə 536.810 hektar ərazidə çöl ölçmə işləri icra olunub. Hazırda bu iş Ağdamda davam etdirilir. Müasir cihazlarla çöl ölçmə işləri aparılır. Eləcə də mövcud olan bütün daşınmaz əmlak qeydiyyata alınır. Ərazinin elektron qeydiyyatı aparılmaqla yanaşı həm də fərqli-fərqli məkanlardan bu cür torpaq nümunələri də götürülür. Bu torpaq nümunələri laborator analizlərə cəlb olunacaq və analizlərin cavabı olaraq torpağın təyinatı məlum olacaq. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti paralel olaraq torpaqların kəmiyyət və keyfiyyət göstəricilərinin elektron kadastr uçotunu aparır. Bununla da bölgənin torpaq ehtiyatlarının həcmi, məqsədli təyinatı və hüquqi rejiminə uyğun tərkibi müəyyən ediləcək. 22.500 hektar ərazidə torpaq kadastr işləri çərçivəsində çöl geobotaniki tədqiqat işləri aparılmışdı. Çöl geobotaniki tədqiqat işlərinin aparılmasının əsas məqsəd ərazidə olan torpaqların keyfiyyət göstəricilərini müəyyən etməkdən ötəridir. Keyfiyyət göstəriciləri dedikdə həmin ərazilərin torpaqların keyfiyyət qrupu və bonitet balını müəyyənləşdirmək, eyni zamanda çöl geobotaniki tədqiqatlar nəticəsində ərazidə olan bitkilərdən nümunələr götürülür və həmin ərazilərdə gələcəkdə hansı bitkilərin elə əkilməsinin planlaşdırılması başlıca məqsədlərdən biri hesab olunur. İşğal dövründə münbit qatı məhv edilən torpaqlar bərpa olunub yenidən kənd təsərrüfatı dövriyyəsinə qaytarılacaq. Torpaqların kəmiyyət və keyfiyyət göstəriciləri ilə bağlı aparılan elektron kadastr uçotu isə daşınmaz əmlakın vahid dövlət kadastrının formalaşdırılmasına, torpaqlardan daha səmərəli istifadə olunmasına imkan verəcək. Tədqiqatların nəticəsində Azərbaycanın torpaq fonduna dəyən ziyan haqqında da dəqiq məlumat əldə ediləcək. Elnur Tofiq, Elmin İsrafilov, Günay Bünyadzadə, ASTV Xəbər.